Salam dostlar, hər vaxtınız xeyir. Bugün sizlərə Qarabağ Futbol Klubunun hansı futbolçular ilə maraqlandığı və hansı futbolçuları transfer etdiyi barədə məlumat verəcəm. İddiaya görə komandamız Şanqayı Portun yarım müdafiəçisi Oskar ilə maraqlanır. Bu barədə Çin mətbuatı məlumat yayıb. Xəbərdə komandamızın Oskarı mövsümün sonuna qədər icarəyə götürmək istədiyi bildirilir. Chelsea-dən tanıdığımız Braziliya yarım müdafiəçinin Şanqayı Portda özünü xoşbəxt hiss etmədiyi və bu səbəbdən klubdan ayrılmağa müsbət yanaşdığı qeyd olunur. Oskarın klubla müqaviləsi 2024-cü ilin noyabr ayına qədərdir. O bu mövsüm cəmi bir kubok oyununda qol vurub, bir dəfə meydana çıxıb. Komandamız 2 metr boyunda Tolu Arakodare ilə maraqlanır. Komandamızın Tolu ilə maraqlandığı xəbərinə bir çox yerdə rast gəlmişdim. Ona görə də bu xəbərin doğru olub olmadığını öyrənmək üçün bir neçə istiqamətdə araşdırma etmək istədim. Belə nəticə çıxdı ki, həqiqətən də Tolu ilə müəyyən təmaslar var. Yekəbər Nigeriyalı komandamızın maraqlandığı oyunculardandır. 22 yaşlı hücumçu hazırda Fransa 2-ci liqasında Amiens-də çıxış edir və onun müqaviləsi 30 iyun 2023-cü il tarixində bitir. Transfermarktda oyunçunun hazırki dəyəri 2.2 milyon avro təşkil edir. Görüşmələrin hazırda nə yerdə olduğu haqda dəqiq məlumatımız olmasa da oyunçu ilə təmasın olduğu xəbərini almışıq. Hər halda hadisələrin necə inkişaf edəcəyini zaman göstərəcək. Qarabağ komandasının demək olar ki 100%-lik transfer etdiyi daha bir oyunçu Telmo Arkanjudur. Komandamız növbəti transferini reallaşdırır. Əldə olunan məlumata görə Tondela'nın 21 yaşlı yarım müdafiəçisi ilə hər mövzuda razılıq əldə olunub. Klubu Tondela ilə böyük ölçüdə anlaşılıb. Danışıqlar prosesində sona gəlinib. Əgər son dəqiqə sürprizi çıxmazsa, oyunçu komandamızdadır. Xeyirli olsun. Rus mətbuatı iddia edir ki, Oğuz Kvabena yayda komandamızdan ayrılacaq. Müqaviləsi başa çatacaq olan hücumçunun Çerçesov'un komandası Ferencvaroş'u imza atacağı deyilir. İddia olunur ki, artıq tərəflər arasında razılıq əldə olunub. Geriyə isə oyuncunun müqavilə müddətinin bitməsi və azad agent olması qalır. Macarların Ovusunu istəməsi üzərinə komandamızın da əks həmlə etdiyi iddia olunur. Məlumata görə komandamız Ovus transferində qarşı tərəfdən 29 yaşlı hücumçu Frank Bolini istədiyi bildirilir. Onun mümkün icarəsi də nəzərdən keçirilir. Nəzərə alsaq ki, Oğuzun müqavilə müddətinin bitməsinə az qalıb, yəqin etmək olar ki, komandamız Bolinin keçidində güzəşt istəyə bilər və eyni güzəşti də Oğuzun gedişində edəcəyi vəd edilə bilər. Qarabağ klubu Patrik Andrade də israrlıdır. Partizanda xoşbəxt olmayan Patrik Andrade komandamıza geri dönə bilər. Rəhbərlik onun icarə əsasında komandaya gətirmək variantını gözdən keçirir. Andrade'nin özünün də bu transferdə istəkli olması rəhbərliyin əlini bir az da gücləndirir. Daha öncəki xəbərlərdə Qarabağın Sabir Bugrin ilə maraqlandığı xəbərini sizlərə çatdırmışdı. Amma Bugrinə görə sərvət istədilər. Gündəmimizdə olan Sabir Bugrinə görə klubu yüksəkdən gedib. Belə ki, Tunis klubu yarım müdafiəçi üçün 3 milyon avro təzminat tələb edib. 2025-ci ilin yayına qədər müqaviləsi olan Mərakeşli üçün bu məbləği yüksək hesab edən rəhbərlik masadan qalxıb. Və son olaraq komandamız İbrahim Avacini icarəyə götürə bilər. Fransa klubunda istənilən performansı sərgiləyə bilməyən Senegallı hücumçu gözdən çıxarılıb. Saint-Étienne rəhbərliyi oyunçunu icarə əsasında komandadan yollamaq niyyətindədir. Gündəmə gələn daha bir futbolçu Alexey Kaşuk'dur. Hələ bir müddət əvvəl də adı komandamızda hallanan Ukraynalı futbolçu hazırda sabahın şərəfini qoruyur və onun mövsümün sonuna qədər icarə müqaviləsi var. Müqavilə əsasında Ukraynanın Şaxtyor klubuna məxsus olan 22 yaşlı futbolçu əsas heyətdə möhkəmlənə bilmədiyi üçün davamlı icarəyə verilir. Sabahdan öncə də ölkəsinin Mariupol klubunda çıxış edib. Ölkəmizdəki performansı isə göz önündədir. Məlumata əsasən oyunçunu Qurban Qurbanov da bəyənir və rəhbərlik bu doğrultuda
oyuncuya elçi düşmeyi planlayır. Rusiyanın Krasnodar klubunun Kadini almaqda çox böyük istəyi var. Başkan Tahir Gözəl açıqlayır. Bu bizim üçün sevindirici haldır. Artıq Qarabağın futbolçuları dünyanın gündəmindədir. Qarabağ artıq futbolçuların Avropaya getməsi üçün bir vasitə olur. Bu mənim üçün xoşdur. Bəli, xəbərlər doğrudur. Çox ciddi təkliflər var. Rəqəmlərdən xəbərimiz var. Maliyyə məsələləri ilə bağlı danışıqlar gedir. İndi futbolçunu öz arzusu olmadan bir yerdə saxlamaq çətindir. Onun şəxsi fikri çox önəmlidir. Hesab edirəm ki, alınsa klubumuz üçün xeyirli olar. Bu əlavə bir büdcədir. Həmin büdcə də baş məktimiz Qurban Qurbanovun əlindədir. İstədiyi, arzu etdiyi futbolçulara xərcləmək imkanı var. Hələ ki danışıqlar davam edir. Nəticələnən bir şey yoxdur. Bəzi mənbələrə görə tərəflər arasında razılıq əldə olunub. Kadi yaxın günlərdə komandamızla vidalaşacaq. Bu keçid müqabilində kluba 5 milyon avro vəsait köçəcək. Bu həm də klub tarixinin ən yüksək məbləğidir. Hal-hazırda bu bir iddiadır. Ümid edirik ki, gerçek olsa belə ən azından yaya qədər olmaz. Onu da qeyd edək ki, Krasnodarın ardınca Moskva Spartakı da Kadiyə elçi düşüb. Marko Veşoviçdən atval alan ruslar istiqaməti Kadi bölgəsə çevirib. Məlumata görə tərəflər arasında şifahi danışıq olub. Daha bir iddiaya görə komandamız Tunisin Esperance formasını geyinən Sabir Bugrinlə maraqlanır. Rəhbərliyin Kadinin mümkün gedişini nəzərə alaraq bu addım atdığı bildirilir. Hələ Neftçinin heyətində olarkən də onun adı komandamızda hallansa da Bugrin Tunisə yollanmağı üstün tutmuşdu. Lakin daha sonra 26 yaşlı yarım tafiçinin Tunis klubunda xoşbət olmadığı xəbərlər yayılmışdı. Hal-hazırda bu iddiadır. Lakin Kadinin mümkün gedişini nəzərə alsaq, ən yaxşı seçimlərdən biri olacağı da göz ardı etməmək lazımdır. Qurban Qurbanovda yayılan xəbərlərə münasibət bildirib. Düzdür, 5-3 müqaviləsi mayda başa çatır. Kadi ilə müqavilə olsa da, orada futbolçunun özünün klubu tərk edə biləcəyi haqqında maddə var. Kadi ilə çox ciddi danışıqlar aparan xarici klub var. Onlar bizə problem yarada bilər. Futbolçularımıza gələn təkliflərlə bağlı xəbərlər əsasən doğrudur. Elə təklif ola bilər ki, biz qarşısını ala bilmərik. Bugün isə bizimlə olan oyuncular sabah olmaya bilərlər, deyə Qurban Qurbanov bildirir. Deyəsən, xoş olmayan şeylər ola bilər. Qış transfer dönəmi olmasa da yayda olacağı görünür. Hocamız da narahatdır. Lakin görünən qədəri ilə əlindən gələn bir şey yoxdur. Qurban Qurbanov bu məsələ ilə bağlı onu da qeyd edir ki, qışda oyuncu almaq istəyirik. İstəyirik ki, oyuncular alaq. Daha çox orta xətt hücuma futbolçu axtarırıq. Müdafiə xətti üçün də axtarışdayıq. Ümumiyyətlə, hər mövqeylər diqqətimizdədir. Bəzən bizim mövqeydə 3 oyuncumuz olsa da, orada istəyimiz 4-cü futbolçu olanda onunla da maraqlanırıq. Yəni, komanda istirahatə geçsə də biz fəaliyyətdəyik və iş dayanmır. Gedənlərin qarşısını almağa, gətirmək istədiklərimizi isə transfer etməyə çalışırıq. Məlum olduğu kimi, mövsüm sonu Marko Veso üçün komandamızdan müqaviləsi başa çatır. Xaricdən də elçiləri olan, əsasən də Rusiya klublarından təklif alan Marko Veysoviç komandamızda qalacağı məlum olub. Təcrübəli müdafiəçi daha 2 il komandamızda qalmağa razılıq verib və rəhbərliklə əl sıxışıb. Razılaşmanın yaxın günlərdə rəsmiyyətə qovuşacağı gözlənilir. Rəhbərlik Qanalı hücumçu Ousu ilə müqaviləni yerləmək niyyətindədir. 25 yaşlı Afrikalı ilə müqavilə müddətinin 3 il daha uzadılması gündəmdədir. Rəhbərlik yaxın günlərdə oyunçu ilə bu haqda danışıqlara başlayıb. Onu komandada tutmağı planlayır. Digər tərəfdən isə baş məhkçimiz Qurban Qurbanov yeni oyunçular almaq üçün çalışmaların davam etdiyini bəyan edib. Polşa saytlarının iddiasına görə, komandamızın 20 yaşlı hücumçusu Musa Qurbanlı üçün Polşanın Pagon klubu rəsmi təklif göndərib. Xəbərdə Musanın bu mövsüm misli Premier Ligasında 13 oyuna 11 gol vuraraq bombardirlər siyasında yalnız komanda yoldaşı Ramil Şeydayevdən geri qalması, gənc hücumçunun yaxşı oyuncu olması qeyd edilib. Həmçinin Forward'ın klubu ilə 2024-cü ilin yayına qədər müqaviləsi olması da vurğulanıb. Həmçinin Qarabağ futbol klubunun Musa Qurbanlı ilə yanaşı daha 3 gənc futbolçusu ilə müqaviləni uzatdığı bildirilir. Bunlar Elvin Cəfərquliyev, Toral Bayramov, İsmail İbrahimlidir. Belə videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.